Müəlliflə tanışlıq, Mustafa Çəmənli. Mustafa Çəmənli yaradıcılığının yetkinləşən çağında özünə məxsus yol seçdi. O, mədəniyyətimizin görkəmli simalarından bəhs edən onlarla kitab yazdı. Musiqi sənətimizin korifeylərinin həyat yolu onun qələmindən çıxan kitablarda əbədiyyət qazandı. Sonralar bu yaradıcılıq yolu müxtəlif istiqamətlərə haçalandı. Xalqımızın igid oğullarından, onların qəhrəmanlıq dolu həyatından bəhs edən kitabları işıq üzü görəndə, o, özünü sənədli povest yazıcısı kimi də təsdiq elədi. Mustafa Çəmənli həmişə həqiqətə can atır. Bu, onun yaradıcılığında müstəsna yer tutan tarixi romanlarında da öz əksini tapır. Təsadüfi deyil ki, Mustafa Çəmənli Ölüm Mələyi tarixi romanına görə Mədəniyyət və Turizm Nazirliyinin Qızıl Kəlmə Ədəbi mükafatına layiq görülmüşdü.